Hara çəkirsiniz bu dövləti, bu milləti? Yazıb bu prezident axşama kimi öz əmrini verir ki, bu cəmaatı, xalqı incitməyin. Bu xalqı niyə belə incitirlər? Göyçədənin sakini Şahmar Şamilov 1992-ci ildə Qarabağda gedən döyüşlərdə iştirak edib, o bu günə qədər də veteranlıq vəsiqəsini ala bilmir və buna görə də dövlətdə müharibə veteranlarına ayrılmış imtiyazlardan məhrumdur. Eyni zamanda Şahmar bəy illərdir ki, ailələrdə yaşayır, o problemlərin həlli üçün adiyyatı qurumlardan köməkli istəyir. Bu günlərim qardaş, başa dönüm, mən Qarabağda döyüşmüş bir oğlan kimi, Sovet hökumətində dəniz donanmalarında atlıçnik olan bir şəxs bugün gəlib Qarabağda sənəd alamıram. Qarabağ döyüşündən sənəd alamıram. Yəni bütün sənədim, sübutum hamısı var. Müəyyən insanlar var, müəyyən mənafeləri güdür. Yəni o mənafelər vasitəsilə mən bugün sənədimi alamıram. Sübut edə bilmirəm, sübuta yetirə bilmirəm ki, mən döyüşçü olmuşam. Məhkəmənin qərarı da var əlimdə ki, veteranlıq verilə bilər. Amma onu götürüb apellyasiya məhkəməsi ləğv edir ki, mən çəkişirəm məhkəmələrindən. Bu nətər çəkişmədir? Sən çəkişə bilmədiyin insanlar yoxdur ki, gəlin bir Qarabağ veteranından çəkişsin. Lap çəkiş, gəl bir mənim şəraitimə bax, ondan sonra deyirəm ki, mən səni çəkirəm. Hara çəkirsiniz bu dövləti, bu milləti? Yazıb bu prezident axşama kimi öz əmrini verir ki, bu cəmaatı, xalqı incitməyin. Bu xalqı niyə belə incitirlər? Bugünkü tələbim qədər ki, evim yox, qalmışam kirələrdə. Maşınım oğurlanıb tapıb verən yoxdur. Bugünlərim evimi əlimdən alıblar. Qalmışam kirələrdə, heç kim yaxın durmur. Bəli, hamısının sənədi sübutu var məndə, hamısı. Demək ki, torpaq istəyirəm deyir, balansımızda torpaq yoxdur. Sübutla var əlində sənədim. Mehriban xanım əmr verib ki, bu adamı yerləşdirin, götürüb yazırlar, müəyyən institutlərə göndərirlər ki, sən burada yox, get falan yerdə axtar o şeyi. Yəni, bugün mən burada doğulmuşamsa, bu Azərbaycan torpağından sonra vırışmışamsa, mən öz vətənimdən, öz Göyçayımdan, öz rayonumdan 5 sot, 3 sot, 2 sot, 1 sot torpaq alamıram ki, bu 2 dənə körpə balanı oraya yerləşdirin. Demirəm ki, mənə ev tikin verin, mənə heç olmasa kreditlə verin, heç olmasa müəyyən depozitlə verin ki, mən bu 100 manat, 200 manat ayda verdiyimi köçürdüm hökumətə, evim olsun. Sabah ballarımı yaşamağa biliyorum. Mən 10 bin qapısında 1 il, 2 il, 20 ildir mən kirələrdir.